Kiyevdə atəş səsləri eşidilir. Ətraf rayonlarda döyüşlər gedir. Kiyev yaxınlığındakı Hostomel şəhərində Ukrayna ordusunun hərbiçiləri Rusiya qüvvələri ilə yaxın döyüş aparır. Bu barədə sosial şəbəkələrdə video kadrlar yayılıb. Hə belə Vorzeli rayonunda, Kiyevin Obolon və Vinogradov e, Vinogradar rayonlarında atəş səsləri eşidilir. Üzərində tənaman nişanı olmayan 2 BTR isə Kiyevin Novo Konustontinovka küçəsindən Korenevki rayonuna doğru gedib. Rusiya qoşunları Ukrayna ordusunun 2 yük maşınını hələ keçiriblər və Kiev vilayətinin Obolony rayonundan paytaxtın mərkəzinə doğru hərəkət edir. Virtualaz.org xəbər verir ki, bu axşam müdafiə nazirinin müavini Anna Maliar bildirib. O, video müşahidə kameralarından çəkilmiş görüntüləri də paylaşıb. Həmin görüntülər Kiev vilayətinin Hostomel şəhərində çəkilib. Rus hərbiçiləri Ukrayna silahlı qüvvələrinin 2 yük avtomobilini ələ keçirib, Ukraynalı hərbiçilərin formalarını geyinib və Oboloni tərəfindən sürətlə Kiyevin mərkəzinə hərəkət edirlər. Onların ardınca Rusiya hərbi yük maşınlarının kolonu hərəkət edir. Onlar mütləq mərh ediləcək mal yar bildirib, ən müxtəlif xəbərlər gəlir, ən narahat edici xəbərlər gəlir, xəbərlər gəlir ki, Ukraynada və ki evdə tamsa kiçilikdir bütün yazılanlar yalandır keşkə yalansa da doğrudur